Ya yaxşı görünürsən belə. Nə zaman pis göründüm belə? Hə, yaxşısan, yaxşısan. Saçlar uzandı, imic dəyişdi. Kənarları bir il uzatdı, sonra bəzilərinin sözləri ilə getdi, o kənarları kəstirdi. Ay, o sözü deyədi. Peşman oldu. Peşmansan kəstirməyəm. Hə. Niyə ki? Çünki bir il mən onları uzatdım. Əziyyətlə uzatdım. Özün bilirsən, hansı projemiz üçün uzatdım. Hə. Qulaqas, indi bax, bunları da arxaya eləyəcəksən, yığacaqsan da, qəşəng, alınacaq da. Yəni. Amma yarım çıxdı da. Amma sənə hər təz yaraşır da, nəyə olan deyim? Əsas sən bəyənirsən? Mən bəyənməyimlə deyil, o qədər izləyicilərim bəyənir. Mən istəyirəm izləyicilərimizə bir şey deyim. Hər zaman yeni bir stil alanda Zümrüt mən belə baxır, deyir, bax, çox yaxşısan, amma mən o biri Elvinimi istəyirəm, o biri Elvini gözləyirəm. Dəyişirəm üslubumu, deyir, ayda, yaxşısan. Amma bundan əvvəlki Elvin daha yaxşıydı. Hər zaman Zümrüt üçün bundan öncəki Elvin daha dəyərli. Hə, çünki məncə. Əslində, bugünkü günü, belə deyim, dəyərini bilməyib, sabahki gün bugünkü günün dəyərini gördüyü üçün məncə belədir, hə? Amma birazdan... Keçmişlə yaşayan Zümrütüm. Yox, yaşamır keçmişlə Zümrüt. Amma birazdan... Əhvalını düzəlt, heç bəyənmirəm bugün əhvalını. Ay, sağ ol, baxma başqa məsələ.